Zeytun bağları yağı, təbiətimizin sovqatı. Soldan oğlan, sağ tərəfdən isə qız dünyaya gəlir. El arasında yayılan o inanclar hamısı təxminləri kimi bu fikir də kökündən tamamilə. Hər birinizi xoş gördük, hörmətli xanımlar, YouTube kanalımızın izləyiciləri. Bizə göndərdiyiniz suallar üçün təşəkkür edirik. Bəzi mövzular var ki, biz o haqda nə qədər danışsaq da, izah etsək də yenə də həmin eyni mövzu ətrafından çoxlu sayda suallar gəlməkdə davam edir. Ona görə də bugünkü mövzunu da bir səsləndirməyi, təqdim etməyi borc bildim ki, soldan oğlan, sağ tərəfdən isə qız dünyaya gəlirmi? Yəni, ovulyasiya soldan olarsa oğlan olur, sağdan olarsa qız olur kimi bir fikir var el arasında. Əlbəttə ki, bütün cinsiyyət hesablamaları kimi, bütün cinsiyyət təxminləri kimi bu fikir də kökündən tamamilə yanlışdır. Sol tərəfdən həm qız, həm oğlan dünyaya gələ bilər. Yəni, ovulyasiya olarsa, məhz sol tərəfdən mayalanma gedərsə və eyni məsələ də sağ tərəfə də aiddir. Kifayət qədər belə pasientlər görürük, kifayət qədər belə qadınlar görürük. Bunun heç bir elmi əsası yoxdur. Oğlan və yaxud da qız döllü uşağın cinsiyyətin olub-olmaması bu sırf kişinin sperminə bağlıdır. Əgər Y xromosomlu bir sperminlə birləşərsə yumurta, o zaman oğlan olar. X xromosomlu ilə birləşərsə, o zaman qız olar. Məsələ yalnız və yalnız bundan ibarətdir. Qalan bu mövzu ətrafında olan bütün təxminlər, hesablamalar, sağ-sol məsələləri, el arasında yayılan o inanclar hamısı boşdur və mənasızdır.